Bura Afşin rayonundan torsana dalmışam, çıxardışla. Torpa. Tapusu rayonunun icra nümayəndəsi. Mən icazə vermirdim. Kanalımıza müraciət edən Sabunçu rayon Ramanı qəsəbə sakini Elçin Mustafayev bildirir ki, o Abşeron rayonundan torpaq sahəsi alıb və çıxarışı da var. Buna baxmayaraq ona tikintiyə icazə verilmədiyini deyir. O əlavə edir ki, ona icazə verilməməsinə səbəb ərazinin kənd təsərrüfatı təyinatlı olduğu göstərilib. Daha ətraflı video sujetdə. Mən hal-hazırda Ramanı qəsəbəsi Şuşa şəhəri 2-ci sahədə yerləşən ərazidə yaşayıram. Bura Afşin rayonundan sənəd almışam, çıxardışdan. Torpaq almışam. Və bu torpaq bu sənəd əsasında mən bunu ev tikməyəcəm. Sabunçu rayonunun icra nümayəndəsi mənə icazə vermir. Deyir ki, Osmanov Arif Məlikoğlu. Mən deyir ki, bu düzgün olmayan sənəddir, qeyri-qanuni sənəddir. Bizə qeyri-qanuni ya da qanuni deməyiblər. Bizə sadəcə deyib torpaq satıram. Torpaq da sizindir, buyurun sənəd edəsiniz. Sənəd, bizə deməyiblər ki, bu sənədi özəlləşdirmə ya nəsə, bir fərqli şey deməyiblər. Amma halbuki bugünkü gündə Sabunçu rayonun sabitliyi bizə deyir ki, bu sənəd qeyri-qanunidir. Burada tikinti aparmaq olmaz. Burada mənim qonşularımda, mənim ətrafımda da hamı tikinti tikir, amma mənə icazə vermirlər. Bilmirəm ki, bu hamının icradı, hamı eyniyə çıxarılışdır, hamı da şeydir, Afşin rayonudur. İcazə verirlər, tikinti gedir də, tikinti aparırlar, indi tamamlanmış işləri də gedir, hələ tikinti, yenə də tikinti var. Sadəcə eləmi, bilmirəm bizə, mən Qarabağ döyüşmüşəm, qardaşım da döyüşübdür, atam da döyüşübdür, qatam birincidir Qarabağ döyüşəm, mənlə qardaşım ikinci Qarabağ döyüşlərində döyüşmü müharibəsində iştirak edəmişim. Mənə deyirlər ki, təyinatı deyil. Amma qardaş, bu təyinatıdır, burada əkin sahəsi, təyinatıdır, əkin sahəsi, əkin sahəsindən, burada əkin sahəsi əlkən yoxdur. Kanal 13 olaraq məsələ ilə bağlı Sabunçu rayon Raman icra nümayəndəsi Arif Osmanovla əlaqə saxladıq. Onun sözlərinə görə həmin ərazi kənd təsərrüfatlı təyinatlı olduğu üçün ərazidə tikintiyə icazə verilmir. Mustafa Elçin Samitoğlu, bəli, Ramanı qəsəbəsi Şuşa şəhərciyi, kənd təsərrüfatı təyinatlı torpaqlarda, onların yerləri var hasarın içində. İçində bir ev var. Çoxdan yaşayırlar orada, həyətdə də bir dənə bir mərtəbə ev tikiblər. Kənd təsərrüfatı təyinatlı olduğuna görə ikinci mərtəbəyə onlara icazə verilmir. Rayon icra hakimiyyəti başçısının qəbulunda da olublar onlar. Bir də onun arxasında yenidən bir boş torpaq sahəsi var, orada da tikinti tikmək istəyirdilər, yəni o da kənd təsərrüfatı təyinatlı torpaqlardır. Ona görə də hal-hazırda həmin ərazidə, həmin o kənd təsərrüfatı təyinatlı torpaqlarda İkinti işləri getmir. Ona da mən özüm gəlmiş yanma, başa saldım ki, bir mərtəbə tikmişsən, vur üstün, təmir elə, gir içinə. Sənə buna heç kim deyən yoxdur ki, niyə tikmişsən, nə vaxt tikib də haradasa bir 2-3 il, 4 il zəd belə bundan qabaq. Vur üstün geçsin, amma ikinci mərtəbəyə orada icazı verilmir, çünki kənarlar hamışı boş sahələr, kənd təsərrüfatı təyinatlı torpaqlardır.